Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin, yəni Azalın Müsahidə Şurasının ilk iclası keçirilib. Bu barədə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə bildirilib. Məlumatı görə şuranın sədri Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev rəhbərliyi ilə baş tutmuş iclasda şuranın üzvləri, Azalın prezidenti Cəhangir Əskərov və idarə heyətinin digər üzvləri iştirak edib. Rəşad Nəbiyev xatırladıb ki, Azərbaycan iqtisadiyyatı yeni islahatlar mərhələsinə qədəm qoyub. Bu yeni mərhələdə ölkədə iri dövlət şirkətlərinin maliyyə təsərrüfat fəaliyyətində dayanıqlığının artırılması, onların gəlir xərclərin nəzarətinin daha gücləndirilməsi, payların nəzarət zərfi, dövlətə məxsus hüquqi şəxslərin idarə olunmasının təkmilləşdirilməsi qarşıda duran əsas çağırışlardandır. Əminəm ki, müşahidə şurası Azalın idarə heyəti ilə əməkdaşlıq müstəvisində çalışaraq qabaqcıl təcrübə və müasir idarəetmə hesabına cəmiyyətin fəaliyyətində səmərəliliyi artırmaq, onun idarə edilməsini müasir korporativ idarəetmə standartları nəzərə alınmaqla təkmilləşdirmək istiqamətində fəaliyyət göstərəcək. Daha sonra Cəhan Yusifov azalın fəaliyyəti üzrə aktual məsələlərlə bağlı çıxış edib. İcrasda eyni zamanda AVE şirkətinin korporativ idarəetmə sisteminin prinsipləri, müsahidə şurasının funksiyası və səlahiyyətləri ilə bağlı şuranın üzvü, Azərbaycan İnvestisiya Holdinqinin baş icraçı direktorunun müavini Sarı Qurbanovun təqdimatı dinlənilib. Ölkə prezidentinin fərman və sərəncamlarının irəli gələn vəzifələrin icrasının təmin edilməsi məqsədilə həyata keçiriləcək tədbirlərlə bağlı müzakirələr aparılıb.